Rusiya Prezidenti Vladimir Putin qərbə xəbərdarlıq edib. Putin Kazanda keçirilən BRICS 2024 sammitinin yekunlarına dair mətbuat konferansında Rusiyanın gərginliyə hazır olduğunu söyləyib. Rusiya vəziyyəti gərginləşdirmək üçün oynamır, bunu qarşı tərəf edir. Biz bu gərginliyə hazırıq deyə Putin xəbərdarlıq edib. O, Rusiya üçün həl yolunun ölkənin təhlükəsizliyini artırmaq olduğunu söyləyib. Biz dövlət olaraq müstəqilliyimizi təmin edirik. Rusiya suverenliyini itirərsə, mövcud ola bilməz deyə Rusiya lideri bildirib. Putin NATO-nun şərqə doğru genişlənməsinin ədalətli olmadığını vurğulayıb. NATO-nun genişlənməsi olmayacaq deyə üzümüzə yalan danışıb, sonra bunu etmək ədalətlidirmi? Ukraynada çevrilişi maliyyələşdirməklə bütün hüquq prinsiplərini nəzərə almadan dövlət çevrilişi etmək ədalətlidirmi deyə Putin sual verib.